Artıq isti fəsillər başlayıb, yaz mövsümüdür, yay mövsümü yaxındadır, günəşin şüalarına çox məruz qalacağıq və bu zaman müxtəlif insanlarda, bu xəstəliklərdən əziyyət çəkən insanlarda müxtəlif səbəblərlə özünü biruzə verəcək. Burada da iki qrupa bölürük insanları, hansı ki ömür boyu günəş şüalarından istir yay fəsli, istir qış fəsli əziyyət çəkən insanlar, bu başqa bir qrup xəstəlikdir. Və bir də bizim üçün daha maraqlı olan, bugün üçün yay mövsümünün gəlməsinə əlaqədar bu mövsümdə günəşə qarşı verilən dəridə olan reaksiyalardır. Günəşə çox məruz qalan insanlarda, ola bilər ki, lap çox yox, müxtəlif müəyyən qədər məruz qalan insanlarda, açıq sahələrdə, daha çox günəşin məruz qalan sahələrdə müxtəlif səbəblər əmələ gələ bilir. Bu səbəblər qaşıntıya, göynəməyə meyilli ola bilir. Amma bəzi hallarda, bu çox narahat edən məsələlərdə, bir çox insanlarda suluqlu yaralara gətirib çıxarda bilir. Və bu xəstələr doğrudan da bu mövsümdən çox əziyyət çəkirlər. Mütləq həkimə müraciət olunmalıdır. Müraciət olunmaqda səbəb nədir? Artıq bilinir, xəstəlik günəşi sevmir, günəşli mövsümü sevmir. O saat qollarda, dediyim kimi sinədə, boyunda, günəşin gördüyü sahələrdə çox böyük iri səbəblər, hətta suluqlu səbəblər, yaralar əmələ gələ bilir. Burada həkimə müraciət eləməkdə səbəb daxili orqanların yoxlanılmasıdır. Ki, daxili orqanlarda bir zədə var, yoxsa yoxdur. Və ikincili, bu xəstəliyin yaranmasında başqa bir səbəblər varmı? Etioloji səbəbi tapıb ortadan götürmək lazımdır. Belə bir xəstəklərin etioloji səbəbi tapıldığı təqdirdə çox böyük xoşbəxtçilikdir həmən xəstələr üçün. Çünki illər boyu əziyyət çəkdiyi bu problemlər. Çünki o insanlar yaz-yay mövsümündə ümumiyyətlə çölə çıxmırlar. Həyətə çıxmırlar, günəşə çıxmırlar və bundan böyük əziyyət çəkirlər. Bu xəstəliyin etioloji səbəbi tapıldığı təqdirdə həmən insanları bir dəfəlik bu xəstəlikdən azad eləmək mümkündür.